Hayır. Xeyr olsun, açamız xeyr, Ölçü Kubokunu Xəzərdən çıxan gənc oyun sonrası metoklonusu xoş gəlmişsiniz. Oyuna bağlı fikirləndirmək için Xəzərdən çıxan baş məşqçi Yunus Mənim söz verilir. Ondan sonra sualınız olsa Yunus Mənim fikirləndirmək söz verilir. Yunus Mənim. Demək, çox gərgin oyun keçdi. Bilirsiniz ki, Kubokun birinci oyunu oynuyorduk. İstəyirdik ki, bu oyunda qalib gələk. Həddən artıq çox istəyirdik bunu ki, bilirsiniz nətərdə. Yəni, gələn ilə bizdə komandamızda stimul olacaq ki, yəni ki biz kubokda irəliyib UEFA vəsiqə qazana bilərik. Qışdan sonra bilirsiniz ki, transferlərə icazə verəcəklər. Onda Allahın köməyi ilə inşallah
gələcək planlarımızı biz oyun 20-si oyundan sonra dekabrın 20-si oyundan sonra yəni ki baxılacaqdı. Amma bugünkü oyunda çox istəyərdik ki qələbə qazanaq. Ona da nail oldular. Uşaqlara təbrik edirəm. Yəni ki vuruşdura 90 dəqiqə mübarizə apardılar. Gördüyünüz kimi də hamısı da gənclər idi. Bugün demək olar ki sırf gəncləri buraxdı. Həm də zədəli oyunçularımız da çox idi. Bilirsiniz ki gördüyünüz kimi birinci hissədən sonra Kamran Abdullahzadə idi, zədəli idi. Onu dəyişməyə məcbur idim, dəyişə bilmirdim. Amma Kazım idi, zədələndi çıxdı. Amma ona baxmayaraq döyüşdülər. Yəni ki uşaqlardan razı qaldım vuruşmaqlarına görə. Yəni ki deyim oyunu biz çox gözəl keçirdik. Yox, amma döyüşkənliyimiz həqiqətən də çox yaxşı idi. Ona görə də qalib gəldilər. Hər yerdə də döyüşkənlik olanda, mübarizə aparanda 90 dəqiqə orada həmişə rezultat olur. Bu gün də onun kimi oldu. Bu qədər. Nəzərə alaq ki, bu gündə əlavə edim, Ələliyev meydana daxil oldu. Bizim aşağı yaşlı olan futbolçudur. 19 yaşlıların oyunçusudur. 19 yaşlıların oyunçusudur. O da meydana daxil oldu. Namiq Qozayev kimi. Hamısı demək olar ki, bu gün akademiyanın uşaqları da işləyir. Oğlum, sağ olun, çox sağ olun. Sağ olun.